Prezident İlham Əliyev xalq artisti Rasim Balayeva İstiqlal ordenini təqdim edib. Dövlət başçısı əvvəlcə xalq artisti ilə söhbət edib. Yardım vardı ki bu Qarabağdan sonra, işlerinden sonra sizi bir uzaklayalım. Çok şükür ki bu kısmet oldu. Sağ olun, sağ olun. Siz de böyle tebrik ederim. Yübileyiniz münasibetiyle. Çok sağ olun. Can sağlığı, yeni uğurlar arzuluyorum. Sağ olun. Siz Azerbaycan halkını öz sənətinizle uzun illerdir ki sevindirirsiniz. Fəaliyyətiniz çox məhsuldardır. Onlarla filmdə çəkilmişsiniz və ümumiyyətcə Azərbaycanın kino sənətinə çox böyük töhfə vermişsiniz və bu fəaliyyət də davam edir. Buna da mən çox sevinirəm, çox şadam. Çox sağ olun. Siz eyni zamanda ölkəmizin ictimai həyatında da çox fəalsınız, çox dəyərli fikirləriniz. Ölkəmizin ümumi inkişafına da dəstəkdir. Azərbaycan dövləti sizin fəaliyyətinizi çox yüksək qiymətləndirir. Həm Sovet dövründə, həm bir çox mükafatlarla. Rəhmətli Ulu Öndərimizin o mənə 50 yaşından o həmişə mənim qayğımda qalıb. Bəli, bəli. Bunu da siz davam etdiniz. Müstəqillik dövründə də qeyd etdiyiniz kimi 50 illik yubileyinizdə şöhrət ordeni ilə sizi təltif etmişdir. Bəli, bəli, bəli. Siz şərəf. Şərəf ordeni ilə bu yubiley ərəfəsində də yüksək ordenimiz olan İstiqlal ordeni ilə siz təltif edilirsiniz. Sizi bir daha təbrik edirəm. Təşəkkür edirəm, cənab prezident. Cənab prezident, bu bütün sizin apardığınız siyasət, daxili, xarici, sonra möhtəşəm qələbə, bu sizin adınızla bağlıdır. Xalqın yanında olanda mən bütün təbəqələrlə görüşürəm. Siz özünüzü tarixə bir baş komandan kimi, elə əsl Babək kimi yarın. Siz Babəki əsas sizsiniz, biz onun obrazını oynayırıq. Bu mükafat Azərbaycan sənətinə, sənətkarlara verilən qiymətdir. Biz boşluyuq. Biz boşluyuq. Mütləq biz kino xətti ilə bizim qəhrəmanlarımızı, qazilərimizi və başda siz olmaq şərti ilə baş komandan kimi onu biz vəsb eləməliyik. Bu bizim borcumuzdur. Biz yerə bunu eləyək. Xalq sizi çox sevir. Çox sağ olasın. Və biz həmişə dövlətimizin, dövlətçiliyimizin arxasındayıq və gələcək işlərimizdə sizin bu diqqətinizə layiq olmağa çalışacağıq. Və mən inanıram ki, sizin və xalqımızın sevdiyi filmləri yenidən çəkəcəyik. Çox sağ olun. Sonra dövlət başçısı İstiqlal ordenini Rasim Balayevə təqdim etdi.